bizim xalçalarımızın ənlərləyə görə hansı rəng üslubunda və hansı rəng materiallarından boyandığı üzrə işlər gedir. Qoyunun öz yunundan, onun öz təbii rəngindən, deməli insanlar keçmişdən bəri faydalanmışlar. Və müxtəlif qoyun çeşidləri olub və biz bilirik ki, Azərbaycanımızda Qafqaziyada 13 qoyun növü var, onun 9-u Azərbaycanda deməli olubdur. Bu elmi tərəfdən gələn məlumatdır, amma Bizim apardığımız layihə daha başqa şeyləri bizə e, göstərdi və gördük ki e, 13 qoyun sortunun demək olar ki 13-ü də Azərbaycan da olubdur. Biz bilirik ki qış qırxımı var, yaz qırxımı var. Yəni yapağı və güzəm yun sortları var. Bunların hansı hansı dövrdə qoyun cinslərindən əldə olunub. Elə qoyun cinsləri var ki, indi yoxdur, onlar itibdi. Məsələn, tərkəmə qoyun cinslərinin müxtəlif növləri olub, onları biz indi tan tanımıram, itibdi. Amma müəyyən Qaraqabax qoyun cinsləri, Şirvan qoyun cinsləri ə Qazax zonasında, Naxtəvan zonasında çox məşhur qoyun cinsləri olur. Çünki qoyun cinsləri ondan əldə olunan yun, ondan əldə olunan yundan toxunan xalçaların öyrənilməsi ümumiyyətlə ə, həm ekspertizada, həm də müasir xalça sənətinin inkişafında çox əhəmiyyətli ola bilər. Siz görsəniz, burada həm qoyan qoyunun öz yunundan olan çeşidli bəzi çeşidlər əsas bұxmuş xalçaları var, həm də təbii boyaqla əldə olunmuş iplərdən toxunmuş xalça var. Burda müqayisə nədir? Müqayisə doğal qoyun yununun yunundan əmələ gələn xalçaların kaliteri və texniki baxımdan sıxlığın əldə olunması və o sıxlığa görə ilmlərin e, deməli arğaz arasında necə oturulması və burada daha yeni, daha dərin deməli biz e, elmi araşdırmalara istəmişik ki, imza ataq. Əlbəttə, təbii boyaqla boyanan iplərlə doğal yun iplərin arasında böyük fərqlər var. Birincisi, doğal iplər fiziki prosesə girmir. Yəni o, qaynadılma prosesinə girmir və təbii olaraq qoyunun yunu xalis boyanmış, yalnız təmizlənmiş halda əldə olunur. Amma boyağçılıqla təbii bitkilərlə əldə olunan fiziki prosesə keçir. Yəni bitkilərin çiçəklərinin yarpağından, budaqlarından, kökündən, şəhrdəyindən alınan müxtəlif deməli ə boyaq ünsürlərini suda qaynanma yolu ilə ipi, ipi deməli boyanır. Burada fiziki proses olduğu üçün biz fərqi görürük ki, doğal qoyun daha çox yaşama ehtimalı var. Bu ekspertizada da çox vacibdir. Arnamental və mürəkkəb səpkidə olan xalçaların deməli toxunmasına tətbiq etdik və gördük ki, tamamilə gözəl, çox belə bir növ monoxrom deyərdi, yəni çox belə insanın sakitləşdirən bir koloriddə xalçalar üzə çıxdı. Bağmayaraq ki, bizim əsasən də Bakı xalçaçılığında, Şirvan xalçaçılığında bu tipli xalçalar ənənədən gəlirdi, amma sonrakı dövrlərdə ki, o təbii boyağı süyni boyaq əvəz etdi, bu ənənə itməyə başladı. Yəni bu ənənənin də bərpası mənimə görə ki, həm ölkəmizdə, həm də xaricdə e, çox diqqət yarada bilər. Bizim muzeyimizdə belə elmi-praktiki, deməli, layihələr həyata keçir və bu layihələrin həyata keçməsində muzeyin direktoru Şirin Məlikovanın çox böyük deməli navatorluq ideyaları var və bu ideyaların çərçivəsində demək olar ki, bizim yeni-yeni layihələrimiz var ki, biz bu layihələri həyata keçirəcəyik.